Salam. Bugünkü dersimizin mövzusu kimyəvi tənlişlərə görə hesablamalar olacaq. Adi kimyəvi tənlişlərdə ya reaksiya girən maddələrin və ya alınan maddələrin ya həcmi, ya kütləsi, ya da maddə miqdarı verilir, digərini tapmaq, hesablamaq lazım gəlir. Belə məsələlərdən birini təqdim edirəm. 13 qram çinkin xlorid turşusu ilə reaksiyasından neçə litr hidrogen qazı alınır? Əvvəlcə biz reaksiyanı yazırıq. Çinkin xlorid turşusu ilə reaksiyasından çinkin xlorid bir də hidrogen qazı alınır. Burada çinkin nisbi atom kütləsi 65-dir. Göründüyü kimi burada 1 mol hidrogen alınır. 1 molun da normal şəraitdə tutduğu həcm 22.4 litrdir. 13 qram çink verilir. Veriləni yuxarıda yazırıq. Neçə litr hidrogen alınır? Buradan tənasub edəndə x bərabərdir 13 vurulsun 22.4 bölünsün 65. Deməli cavab 4.48 litr olacaqdır. Bu adi kimyəvi tənlişdir. Elə olur ki, kimyəvi məsələlərdə reaksiya girən maddələrin ikisinin də ya həcmi verilir, ya kütləsi verilir, ya da molla verilir. Alınan maddənin kütləsini hesablamaq lazım gəlir. Bu zaman reaksiya girən maddələrin maddə miqdarı hesablanır. Maddə miqdarı kiçik olana görə hesablama aparılır. Çünki maddə miqdarı böyük olandan artıq qalır. Məsələn, belə bir məsələyə baxaq. 80 qram natrium hidroksid və 0,5 mol xlorid turşusunun reaksiyasından neçə qram natrium xlorid alınır? Tənliyi yazaq. Burada göründüyü kimi 1 molda maddə alınır. Natrium hidroksid 80 qram verilir. Xlorid turşusu 0,5 moldur. Biz hesablamalıyıq, neçə qram natrium xlorid alınır. Göründüyü kimi, xlorid turşusu 0,5 mol verilir, amma natrium hidroksid 80 qram verilir. Natrium hidroksidin molyar kütləsi 40-dır. Deməli, 80 qram 2 mol hesab olunur. 80-i bölsək 40-a 2 moldur. Əgər bu 2 moldursa, 1 mol 1 molla reaksiyaya girirsə, 0,5 molda 0,5 molla reaksiyaya girməlidir. Onda 2-dən 0,5-i çıxdıqda 1,5 mol natrium hidroksid artıq qalır. Deməli, bu çox verilibdir. Biz hesablamanı kiçik maddə miqdarı olan xlorid turşusuna görə aparacaq. Gördüyü kimi 1 molda natrium xlorid alınır. Onda 1-ə 1 natrium xlorid alınırsa, 0,5 moldan da 0,5 mol natrium xlorid alınacaq. Onu da kütləyə çevirsək, molyar kütlə 58.5-dir. Vursaq, 29-25 qram olur. Başqa bir məsələ nümunəsi praktiki çıxımla bağlıdır. Reaksiyaya girən maddələr tam reaksiyaya girmirsə, yəni tam məhsula çevrilmirsə, o zaman və yaxud itkilərə yol verilirsə, bu zaman praktiki çıxım nəzəri çıxımdan az olur. Yəni biz fikrimizdə tutduğumuz hesablama ki, bu maddədən bu qədər maddə alacaq, bu nəzəri çıxımdır. Lakin itkilər olduqda az kütlədə maddə alınır. Bax, bu praktiki çıxım hesabı olunur. Praktiki çıxım həmişə nəzəri çıxımdan az olur. ETA praktiki çıxımın faizlə hesablanmasıdır. ETA bərabər olur. Praktiki çıxım bölünsün, nəzəri çıxım vurulsun 100%. Bunu biz tənasüblə də yaza bilərik. Nəzəri çıxım həmişə 100% olur. Praktiki çıxım neçə faizdir? Biz onu tənasüblə də hesablaya bilirik. Gəlin, buna aid məsələ nümunəsinə baxaq. 100 qram 30%-li sirkə turşusu məhlulu ilə 75 ml 50%-li propil spirti məhlulunun propil spirtinin sıxlığı da verilir, 0,96 qram bölünsün santimetr kubu. Qarşılıqlı təsirindən 80% çıxımda neçə qram mürəkkəb efir alınır. Və sirkə turşusunun, propil spirtinin, eyni zamanda efirin molyar kütlələri verilmişdir. Əvvəlcə reaksiyanı yazaq. Sirkə turşusu
Propil spiritinle reaksiyaya girir. Alınır. Sirke turşusunun propil efiri. Göründüğü gibi hamsı bir moldan bir mol alınır. Sirke turşusu verilip 100 gram 30 faiz. 100 gram 30 faiz, burada 30 gram sirke turşusu vardır. 30 gram da gördüğümüz gibi sirke turşusunun maliyer kütlesi 60'tı. 30 gram 0,10'da 5 mol eləyir. İndi propil spiritinə baxaq. Propil spirti 60'dan verilir. Molekul kütləsi 60'dı. 75 mililitr propil spirti 75 mililitr 50 faiz verilib. Biz bunun kütləsini, molunu tapaq. Əvvəlcə faizli məhluldur. Həcmi keçirək qrama. Həcmi qrama keçirtmək üçün burada sıxlıq verilib. Onda en bərabər olur V vurulsun Rho. O da bərabərdir 75'i vuracaq 0,96'ya. 72 qrama bərabər olacaq. 72 qramın 50 faizi. O deməli 72'ni vursaq 50 faiz bölüsək 100'ə olacaq 36 qram. Göründüyü kimi propil spirtinin də maliyar kütləsi 60'dı, 1 molun kütləsi 60'dı, 0,10'da 5 molun kütləsi 30 gram olacaqdı. Burada 36'dan 30'u çıxsa 6 gram artıqdır. Deməli, biz hesablamanı nəyə görə aparmalıyıq? Sirkə turşusuna görə aparmalıyıq. Sirkə turşusunun 1 mol sirkə turşusundan 1 molda efir alınır. O da sirkə turşusunun maliyyar kütləsi 60'dı. 60 gram sirkə turşusundan bu da 102'dir. 102 gram efir alınır. Bəs 30 gramla nə qədər alınır? X bərabərdir 51 gram. Deməli 51 gram alınır. Bu nəzəri çıxımdır. Nəzəri çıxım. Biz dedik ki, nəzəri çıxım həmişə 100% olur. Burada 80% çıxımla neçə qram mürəkkəb efir alınır? Onu hesablasaq, onda ikinci tənasübümüz belə olacaqdır. 51 qram 100%-dirsə, onda 80% neçə qram olur? X bərabər olur, 40 tam, onda 8 qram. Belə bir məsələyə baxaq. Etil spirtinin praktiki çıxımının 50% olduğunu bilərək, 32 tam onda 4 kilogram nişastada neçə kilogram 80%-li etil spirti məhlulu alındığını hesablayaq. Əvvəlcə nişastada nə qədər etil spirti aldığına baxaq. Nişastanın hidrolizə uğratdıqda onda glikoz alınır. Onun da qıcqırmasından 2 en qədər etil spirti və 2 en qədər karbon qazı alınır. Deməli, nişastanın maliyyar kütləsi 162-dir. 162-dən 2 mol etil spirti alınır. 2 vurulsun 46. Maliyyar kütləsi spirtin 46-dır. Bəs onda 32 tam onda 4-dən 32 tam onda 4 kilogramda nə qədər etil spirti alınır? ...18 tam onda 4 kilogram olacaqdır. Deməli, 18 tam onda 4 kilogram 100%-dir. Bu nəzəri çıxımdır. İndi praktiki çıxımı hesablayaq, çıxım 50%-dir. 18 onda 4, 100%-dirsə 50% x. X bərabərdir 9 tam onda 2 kilogram. Və alınan spirt neçə kilogram 80%-li etir spirtində ola bilər? Onu hesablayaq. 100 kilogram
məhlulda 80%-dirsə 80 kiloqram spirt olmalıdır. Bəs onda 9-10'da 2 kiloqram spirt nə qədər məhlulda ola bilər? Deməli, cavabımız olur 11-10'da 5 kiloqram. İndi götürülən məhsullar qarışıq şəklində olarsa, onda məsələləri necə həll edirik? Gəlin, belə bir məsələyə baxaq. Tərkibində 50% kənar qarışığı olan 60 qram sirkə turşusundan efirləşmə reaksiyası nəticəsində 22 qram etil asetat alınmışdır. Praktiki çıxım faizlə hesablayın, hesablayaq. Əvvəlcə reaksiyamızı yazırıq. Deməli, reaksiyamız budur. 60 qram sirkə turşusu verilir. Və 60 qramın tərkibində 50% kənar qarışıqlar. Onda, deməli, 60 qramın 50%-i 30 qram eləyir. 30 qram qarışıq var. 30 qram da turşu var. Biz bu 30 qrama görə hesablamanı aparacaq. Deməli, 60 qramla 88 qram efir alınırsa, onda 30 qram turşudan x qədər alınır. X bərabərdir 44 qram. 44 qram nəzəri çıxımdır. 44 qram 100%-dirsə, orada verilibdir ki, 22 qram etil asetat efirə alınmışdır. 22 qram x. X bərabər olur, praktiki çıxım 50%-ə bərabər olur. Qarışıqlara aid başqa bir məsələyə baxaq. 4 qram texniki kalsium karbidin su ilə qarşılıqlı təsirindən 1,12 litr asetilin əmələ gəlmişsə, texniki kalsium karbiddə qarışıqların kütlə payını faizlə hesablayaq. Əvvəlcə, kalsium karbidin su ilə reaksiyasını yazırıq. Alınır kalsium hidroksid, bir də asetilen qazı. Burada, deməli, kalsium karbidin molekul kütləsi 64-dür. 64-dən 22.4 litr alınırsa, 1,12 litr asetilen alınıbdırsa, neçə qram kalsium karbid reaksiyaya girmişdir? Hesablasaq, bu 20 dəfə, o da 3,2 qram eləyir. 3,2 qram kalsium karbid. Deməli, bu qədər reaksiya daxil olmuşdur. Amma texniki karbid 4 qramdır. 4 qramla çıxsaq 3,2 qramı, deməli 0,8 qram qarışıqdır. 0,8-i bölsək 4-ə, vursaq 100-ə, qarışığı 20% alırıq. Deməli, 20%-i onun qarışıqdan ibarətdir. Başqa bir məsələ nümunələri kütlələrin saxlanması qanununa görədir. Maddə kütləsinin saxlanması qanununa görə reaksiya daxil olan maddələrin kütlələri cəmi alınan maddələrin kütlələri cəminə bərabərdir. Ona görə bir çox hesablamaları biz buna əsasən aparırıq. Deyək ki, belə bir məsələ verilib. Reaksiyaya tam daxil olan maddələr Y-OH və X-OH-dır. İkisinin də kütləsi eynidir. Və reaksiya məhsulu X2Y4 28.4 qramdır, su da 3.6 qramdır. Reaksiyanı yazaq. Və misallaşdıraq. X burada 2-dir, bura bir 2 yazırıq. Deməli, bunlar kütlələri eynidir. Burada 28.4 qram X2Y4 alınıb və 3.6 qram su alınmışdır. Suyun molekul kütləsi 18-dir. Əgər 18 1 moldursa, 3.6 bu 0.2 mol eləyir. Onda 1 molun kütləsi bilir 2, 18 qramdır.
Bu 1'e 1'dir. Demek bu da 0,12'dir. Bu da 0,12 mol olur. Onda bunun 1 molu 1 molu 142 gram edir. Cəmləsək, bu tərəfdəki kütlələr cəmi 142 ilə 18-in cəmi 160 verir. Burada kütlələr eynidirsə 162-yə bölsək bu da 80 gram olacaq. Bu da 80 gram olacaq. Yəni ikisinin də kütləsi eyni olacaq. Amma bunun 1 molu 80 gram olur. Ona görə Y-O üçün maliar kütləsi 80-ə bərabər olur. Ancaq bunun 2 molu 80 gramdır. Onda XOH-ın maliar kütləsi 40 gram bölünsün mol olacaq. Çünki bu 80 gram 2 molun kütləsidir. 1 molun kütləsi maliar kütlədir. O da 40 gram bölünsün mol olacaqdır. Amin turşunun polikondensləşməsindən 30,2 gram tetrapeptid və 5,4 gram su alınır. Amin turşunun nisbi molekul kütləsini hesablayın. Bu da amin turşular mövzusundandır, test toplusunda. Deməli, burada tetrapeptid alınıbdırsa, 4 amin turşusundan tetrapeptid alınır və həmişə 4 amin turşusu polikondensləşəndə 3 mol su əmələ gəlir. Tetrapeptidin kütləsi 30,2 gramdır və suyun da kütləsi 5,4 gramdır. Gəlin bunu 10 dəfə artıraq. 10 dəfə artırsaq bu 54 gram eləyir. Bu 3 mol suyun kütləsidir. Bu da tetrapeptid 302 eləyir. 302 gram. İkisini cəmi verir bizə 356 gram. Dedik ki, bu tərəfdəki kütlə bu tərəfdəki kütləyə bərabərdir. Deməli, 4 amin turşusunun maliar kütləsi 356 gramdır. Onu 4-ə bölsək, 89 gram bölünsü mol eləyir. Deməli, 1 amin turşusunun maliar kütləsi 89 gram bölünsü moldur. İndi qazlara aid hesablamalara baxaq. Ümumiyyətlə, reaksiya daxil olan alınan maddələr qaz şəkilli olduqda, onların əmsallarını elə həzm nisbəti kimi götürürük. Belə bir məsələ verilir. 6 litr dəm qazı və 3 litr oksigen qazlarının qarşılıqlı təsirindən 4 litr karbon qazı alınmışsa, neçə litr dəm qazı və oksigen qazları reaksiyaya daxil olmamışdır? Reaksiyanı yazırıq. Alınır karbon qazı, əmsallaşdırırıq. Deməli, 6 litr dəm qazı verilib, 3 litr oksigen qazı verilib və 4 litr karbon qazı alınmışdır. Deməli, 2 litr karbon qazı alınırsa, 4 litr karbon qazı alınmışsa, bu da 4 litr reaksiyaya girmişdir. Deməli, 6 litrdən 4-ü çıxanda 2 litr artıq qalmışdır. Və 1 həcm oksigendən 2 həcm karbon qazı alınıb. Onda 4 litr karbon qazı alınıbdırsa, bu da 2 litr reaksiyaya girmişdir. Yəni bunun həcmi bundan 2 dəfə çoxdur. 3-dən 2-ni çıxanda 1 litr oksigen artıq qalıb. Deməli, bunlar 2 litr dəm qazı və 1 litr oksigen qazı reaksiyaya daxil olmamışdır. Cədvəlin içərisində verilibdir. Etanın başlanğıc həcmi x litr. Etanın etilenə dehidrogenləşən həcmi 6 litr. Reaksiyadan sonra qaz qarışığının heliuma görə nisbi sıxlığı 5-dir. X-i hesablayaq. Deməli, etan dehidrogenləşəndə etilenə çevrilir və hidrogen alınır. Bu zaman başlanğıc bu X litrdir. Dehidrogenləşən həcmi 6 litrdirsə, gördüyümüz kimi hamısı 1 mola 1 mola alınır. Ona görə də neçə litr dehidrogenləşibsə, o qədər də etilen alınır. 6 litr etilen alınacaqdır, 6 litr də hidrogen alınacaqdır. Bunun deməli, əgər 6 litr bunlar alınırsa, 6 litr dehidrogenləşmişdir. İndi reaksiyadan sonra qaz qarışığının heliuma görə nisbi sıxlığı. Heliuma görə nisbi sıxlıq MR-in 4-ə nisbət olur. Onda orta MR bərabər olur. 4, bunun yerində 5 durursa, 4 vurulsun 5, 20. Deməli, qaz qarışığının orta maliar kütləsi 20 olacaqdır.
Onu da yazırıq. 20 bərabərdir. X-i tapmaq üçün orta maliyyar kütləsi 20-dir. X minus 6 etanın həzmidir. Onu vururuq. Etanın maliyyar kütləsi 30-dur. Deməli, MR etan 30-dur. Və MR etilen 28-dir. Hidrogen də 2-dir. Üstəgəl 6 vurulsun 28, üstəgəl 6 vurulsun 2. Bölünsün həcmlər cəminə. Buradan x-i tapsaq, x bərabər olur 12 litr. Deməli, etanın başlanğıc həcmi 12 litrə bərabər olmuşdur. Belə bir məsələyə baxaq. Dəm qazı və karbon qazından ibarət qaz qarışığıdır. Birgə 200 mililitrdir. İndi bura 75 mililitr oksigen əlavə olunduqda, karbon qazı oksigenlə reaksiyaya girmir. Amma dəm qazı oksigenlə reaksiyaya girib, karbon qazına çevrilir. Bura 75 mililitr oksigen əlavə olunubdur. Və qaz qarışığının həcmi olubdur 250 litr. İlkin qarışıqda karbon qazının həcm payını hesablayaq. Göründüyü kimi neçə mililitr oksigen reaksiyaya girirsə, iki dəfə ondan çox dəm qazı reaksiyaya girir və dəm qazı nə qədər həcmdə reaksiyaya girirsə, o qədər həcmdə karbon qazı alınır. Yəni, nə qədər ki dəm qazı var, o oksigenlə qarşılıqlı təsirdə olsa, həcm dəyişməyəcək, çünki eyni həcmdə də karbon qazı alınır. Onda burada 50 litr qaz qarışığının həcmi artması o deməkdir ki, burada 25 mililitr oksigen reaksiyaya girib, 50 mililitri artıq qalıbdır. Həmin o 50 mililitr oksigen cəmi olur 250 mililitr. O 50 mililitr reaksiyaya girməyən oksigenin həcmidir. Əgər 25 mililitr oksigen reaksiyaya giribdirsə, gördüyümüz kimi 1 mola 2 mol dəm qazı reaksiyaya girir. Deməli, bu 50 mililitr reaksiyaya girmişdir. Onda 200 mililitrin içərisində 50 mililitr dəm qazıdır. 200-dən də 50-ni çıxanda 150 mililitrdə karbon qazı olur. Onda karbon qazının həcm faizini tapsaq, 150-ni bölərik cəmi qazların həcminə, vurarıq 100-ə, eləcə 75%. İndi belə bir məsələyə baxaq. Deməli, məsələdə reaksiyada 2 mol x, y, 3 parçalanır. X qazına, bir də 3 mol y qazına. X, y, 3-ün ilkin həcmi 60 litrdir. Reaksiyadan sonra qaz qarışığının həcmi 90 litrdir. Neçə faiz x, y, 3 parçalanmışdır? Əgər bu reaksiyada 60 litr x, y, 3 parçalanarsa, onda 30 litr x qazı 90 litrdə y qazı alınmış olur ki, bunların cəmi 120 olur. Onda biz 60 litrin yarısını götürəcəyik. 30 litr parçalananda 15 litr x qazı, 45 litr y qazı alınır. X, y üçün 30 litri parçalanmamış qalır. Onda bütün qalan qaz və eyni zamanda alınan qazların həcmini hesablasaq 90 litr olur. Yəni bu 60 eləyir, bu da 30. Deməli, reaksiyadan sonra qaz qarışığının həcmi 90 litr olur. İndi neçə faiz x, y, 3 parçalanmışdır? 60-dan 30-u parçalanıb. 30-u bölürük 60-a, vururuq 100-ə, 50% eləyir. Belə bir məsələ həllinə baxaq. 13 qram metalın xlorid turşusu ilə reaksiyasından 8,4 litr hidrogen alınmışdır. Metalın nisbi atom kütləsini müəyyən edin. Reaksiyanı yazırıq. X-in xlorid turşusu ilə reaksiyasından X, xlor 3 alınır, çünki bu 3 valentlidir. Burada 3 valentli metal götürülür və hidrogen qazı alınır. Əmsallaşdırsaq, əgər 13 qram metaldan 8,4 litr hidrogen qazı alınırsa, 2X-dən də X-in nisbi atom kütləsi neçədirsə, 2-yə vursaq, olur 3 vurulsun 22,4 litr. Hidrogen. Buradan 2x-i tapsa, 2x bərabərdir 13 vurulsun, 3 vurulsun 22,4 bölünsün 8,4
4'ü. Burada bu olacaq 104, x də bərabər olur 52. Deməli, metalın nisbi atom kütləsi 52'yə bərabər olur. Məsələ, 4,6 gram üzüm maddi yandıqda yalnız 4,48 litr karbon qazı və 5,4 gram su alınır. Yanmaya neçə gram oksigen sərf olunmuşdur? Karbon qazının molekul kütləsi 44'dür. Deməli, üzüm maddə CX, H, Y, O, Z belə götürsək, yananda alınır karbon qazı, bir də su. Bu 4,6 gramdır. Bu 4,48 litrdir. Bu da 5,4 gramdır. Buradakı karbon hamısı karbon qazına keçir, hidrogen hamısı suyun tərkibində olur. Ona görə 4,48 litr karbon qazında karbon kütləsini hesablasa, deməli 22,4 litrdə 12 gram karbon var, 4,48 litrdə 2,4 gram olacaqdır. Suyun da tərkibində, suyun molekul kütləsi 18'dir. 18 gramda 2 gram hidrogen var. 5,4'de x ile beraber olur 0,6 gram. Deməli, 2,4'ün üzerine gelse 0,6 edəcəkdir bizdə 3 gram. 4,6'dan çıxanda 3'ü 1,6 gramda oksigenin payına düşür. Bu karbondur. Bu hidrogendir. Maddənin formulunu tapaq. CX, HY, OZ bərabərdir. Verilən kütlələri hər birinin nisbi atom kütləsinə böləcəyik. 2,4-ü 12-yə bölsək, 0,6-nı da hidrogenin atom kütləsi 1-dir və 1,6-nı da 16-ya bölsək bizə verir. 0,2-nin 0,6-ya nisbəti, onu da 0,1-ə nisbəti. 10 dəfə artırsaq, 2-nin 6-ya onun da 1-ə nisbəti olur. Onda karbonun sayı 2 olur, hidrogenin sayı 6 olur, oksigenin sayı 1 olur. Bu maddə yanarkən alınır, deməli, karbon qazı, bir də su. Bunun molekul kütləsi 46 olur. Əmsallaşdıraq. A, 46'ya 3 vurulsun 32 gram oksigen sərf olunursa 4,6'ya x. X bərabər olacaqdır. Bu 96 eləyir. 9,6 gram oksigen sərf olunur. Belə bir məsələyə baxaq. 10 gram üzüm maddə yandıqda 11,2 litr karbon qazı alınmışsa, birləşmədə karbonun kütlə payını müəyyən edin. İndi 10 gram üzüm maddə yananda, bu yandıqda alınır karbon qazı. Karbon qazı 11,2 litrdir. 11,2 litrdə olan karbonu hesablayaq, çünki bu maddənin tərkibindəki karbon karbon qazına tərkibində olur. Deməli, 22,4 litrdə 12 gram karbon varsa, 11,2 litrdə x də bərabər olacaq 6 gram. Deməli, 10 gram üzüm maddədə 6 gram karbon var imiş. 6-nı böləndə 10-a, vuranda 100%-ə verəcək bizə 60%. Belə bir məsələyə baxaq. A mol kalium sulfid, B mol natrium sulfid, C mol kalsium sulfiddən ibarət duzlar qarışığında metalların ümumi kütlə payı 40%-dir. Qarışıqda oksigen və kükürdün kütlə payını hesablayın. Deməli, A mol kalium sulfid, B mol natrium sulfid və C mol kalsium sulfiddir. Burada metalların kütlə payı 40%-dir. İndi burada bütün mollarda 1 mol kükürt var. Belə yazsaq, A mol burada SO3-də, bir də B mol, bir də C mol. Bir yerdə hər birində bir kükürt atomu olduğu üçün 32-yə vursaq, bunu x faiz götürək. A plus B plus C mol da
48, vursak her birini 48'e bu kadar mol oksijen vardır. Onun da kütle payını hesab edelim 60 çıxaq x faiz. Ve bunu hesablayaq. İxtisar geçsək bunlar ixtisar gedəcəkdir. Onda 32 x faizdirsə 48 60 çıxaq x. 32'ni vurarıq 60 çıx x. Bərabər olar 48 x'a. Buradan x bərabər olur hesablasaq 24. 24 faiz küçürdün. Kütlə payı olur. Və 60'dan da çıxanda 24'ü 36 faizdə oksigenin kütlə payı olur. Belə bir məsələyə baxaq. Maddə x2 y4'dür. Bunun kütləsi 8 qramdır və 6 qramı x'dir. 8'dən çıxan da 6'ını 2 qram da y'dir. Onda. Gördüyümüz gibi burada 2 atom x var. 2 x bərabərdir 6. X bərabər olur 3. 4 y bərabərdir 2. Y bərabər olur 0,5'e, 2'ni 4'e bölsək. 52 gram x3 y8'də. İndi x3 y8'də x'in kütləsi 3 gramdırsa, 3x var. 3x bərabər olacaq. X'in qiymətini yerinə qoysaq 9 gram. Burada da 8y var. 8y də bərabərdir. 8 vurulsun 0,5. 4 qram eləyir. Deməli, 9 gələk 4, 13 qram eləyir. 13 qramda 4 qramı y-dir. Y olur. Bəs onda 52 qramda neçə qram y olar? Hesablasaq. Bir dəfə, 4 dəfə 16 qram. 16 gram y olar. Məsələ, x, y, 3 birləşməsinin nisbi molekul kütləsini hesablayın. Mx-in m oksigenə nisbəti 5-in 6-ya nisbətidir. My-in m oksigenə nisbəti 2-nin 3-ə nisbətidir. Əvvəlcə, x-i tapaq. M oksigen, oksigen burada 3 moldur. 3-ü də 16-ya vuranda 48 eləyir. 5-in 6-ya nisbəti. Burada x bərabər olur. 48 vurulsun 5, bölünsün 6, 40. Deməli, AR x bərabərdir 40. İndi MY2 tapsaq, 48-ə nisbəti bərabərdir 2-nin 3-ə nisbəti. MY-də bərabər olur. Deməli, 48 vurulsun 2, bölünsün 3, 32. AR y bərabərdir 32. Nisbi molekul kütləsini tapsaq, bərabərdir 40 üstəgəl 32 üstəgəl 48. Bu cəm bərabər olur 120-yə. Dərsimiz bu qədər uşaqlar. Əminəm ki, dediklərimi başa düşdünüz. Sağ olun, sağlıqla qalın.